Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistan tərəfinin Azərbaycan ordusunun bölmələri tərəfindən Arazdəyər istiqamətində güya atəş açılması ilə bağlı yaydığı məlumatın heç bir əsası yoxdur. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunur ki, Azərbaycan ordusunun bölmələrindən qarşı tərəf istiqamətinə atəş açılmayıb deyə nazirlikdən bildirilib. Azərbaycan ordusunun əskəri həlak olub. Azərbaycan ordusunun hərbi qulluqçusu əskər Aslanov Şamil Maisoğlu ilkin ehtimala görə silahla davranış qaydalarının kobud şəkildə pozulması nəticəsində həlak olub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Faktla bağlı araşdırma aparılır. Azərbaycan yağın söndürənlərinin növbəti qrupu Türkiyəyə yola düşəcək. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verilməməsi məqsədilə Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin müvafiq yanğın xilas etmə qüvvələrinin növbəti qrupu yaxın saatlarda qardaş Türkiyə Respublikasına yola düşəcək. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Yanğın xilas etmə qrupuna 1 ədəd helikopter, 53 ədəd yanğın söndürmə və xüsusi təyinatlı xilas etmə texnikaları, 220 nəfər yanğın söndürən və xilas edici daxildir. Türkiyənin meşə yanğınlarının baş verdiyi rayonlar təbii fəlakət bölgəsi elan olunub. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bildirib. Onun sözlərinə görə Antalyanın Manavqat, Akseki, Alanya, Gündoğmuş və Qazi Paşa rayonları, Muğlanın Marmaris, Bodrum, Milaz, Göyçəgiz və Seydi Kəmər, Mersin'in Aydınçıq və Selifke, Osmaniyenin Mərkəz və Kadirli, Adana'nın isə Aladağ, İmamoğlu, Karahisarlı, Kozan rayonları təbii fəlakət bölgələri elan olunub. Meşə yanğınlarının təsirinə məruz qalan bölgələrimizi təbii fəlakət bölgəsi elan etdik. Millətimizə dəyən zərərin aradan qaldırılması və onların durumunun əvvəlkindən yaxşı olması üçün lazım olan bütün addımlar atılacaq deyə Prezident vurğuluyub. Qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan sabah meşə yanğınlarının baş verdiyi təbii fəlakət bölgələrinə səfər edəcək. Dövlət başçısı meşə yanğınlarının ən çox qeydə alındığı Antalyanın Manavqat və Muğlanın Marmaris rayonlarına baş çəkəcək. Yanğınların qarşısını almaq üçün görülən işlərlə tanış olacaq. Milli Məclisin 53 deputatı qanunverici orqanın növbədənkənar sessiyasının çağırılması üçün spiker Sahibə Qafarovaya müraciət edib. Bu barədə Milli Məclisdən məlumat verilib. Qafarova deputatların tələbini nəzərə alaraq Azərbaycan Respublikası Konstitusiyasının 88-ci maddəsinin 2-ci hissəsinə əsasən avqustun 3-də Milli Məclisin növbədənkənar sessiyasının çağırılması haqqında sərəncam imzalayıb. Növbədənkənar sessiyanın gündəliyinə Milli Məclisin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verilməsi haqqında məsələ daxil edilib. Belə ki, iyulun 29-u gecə saat 1 radələrində Xaçmaz şəhərində yerləşən Stari Dvor restoranında Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Səlimovun polis əməkdaşlarına xidməti vəzifələrinin icrası ilə əlaqədar zor tətbiq etməsi barədə Daxili İşlər Nazirliyindən daxil olan material Baş Prokurorluqda araşdırılıb. Toplanan material üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 309.2 vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi başlanıb və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə tapşırılıb. Hazırda iş üzrə intensiv istintaq hərəkətləri davam etdirilir. Polis əməkdaşlar tərəfindən paytaxt ərazisində narkotik vasitə, eləcə də psixotrop maddələrin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyatlar davam etdirilir. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Nəsimi rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində sosial şəbəkələrdə onlayn yolla narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan şəxs saxlanılıb. Əməliyyat zamanı Gəncə şəhər
şəhər sakini İlşad Quliyev tutularaq istintaqa cəlb edilib. Onun üzərindən və idarə etdiyi avtomobilin yük yerindən 22 bükümdə satış üçün hazır qablaşdırılan heroin, pata adlandırılan psixotrop maddə, metamfetamin və bir ədəd elektron tərəzi aşkar edilib. İlşad Quliyev ifadəsində narkotik vasitələri sosial şəbəkələrdə tanış olduğu xarici ölkələrdən birinin vətəndaşından satmaq məqsədi ilə aldığı və özünün də həmin narkotik vasitələri onlayn yolla satdığını bildirib. Faktla bağlı Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İlşad Quliyev tutularaq istintaqa cəlb olunub və barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbiri seçilib. Nəsimi rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinin qarşısının alınması istiqamətində rayon polis idarəsinin əməkdaşları tərəfindən əməliyyat tədbirləri davam etdirilir. Aİ-95 premium markalı benzinin Azərbaycana idxal qiymətinin artması ilə əlaqədar olaraq bugün səhər saat 8 radələrindən bütün yanacaq doldurma məntəqələrində 1 manat 40 qəpiyə satılan benzin 1 manat 45 qəpiyə satılmağa başlanılıb. Bunu açıqlamasında Sokar Petroleum Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Üzeyir Həbibbəyli bildirib. Onun sözlərinə görə buna səbəb bu marka benzinin istehsalçı ölkədə bahalaşmasıdır. Qeyd edək ki, Azərbaycan Aİ-95 premium markalı benzini əsasən Rumıniyadan idxal edir. Digər yanacaq markalarının satışı köhnə qiymətlərlə davam etdirilir deyə Üzeyir Həbibbəyli bildirib. Xatırladaq ki, sonuncu dəfə Aİ-95 premium markalı benzinin qiyməti 15 qəpik artaraq 1 manat 40 qəpik olmuşdu. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 1-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 23-26, gündüz 31-36 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklərində şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Şimal çimərliklərində 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı və dolu düşəcəyi ehtimal var. Duman olacaq. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 20-24, gündüz 29-34 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 15-20 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.